Sana bir söz diyeceğim. Anamızın laylaları nenlilerde bozuldu. Arzuladık ilkbaharı, İsteğimiz yaz oldu. Şərikli çörək filminə baxan və sən ey uşaqlıq mahnısını dinləyən çox adam yəqin ki, bu hissədə anamızın laylaları mərmilərlə pozuldu ifadəsini eşidir. Amma əslində burada nənnilərdə pozuldu deyilir. Nənni uşaqları yatırmaq üçün kiçik yatağa verilən addır. Bu söz heç də yalnız uşaqlarla bağlı istifadə olunmur. Sadəcə uzanıb və ya oturub dincəlmək üçün ağaclara asılmış tora da nənni deyilir. Başqa məsələ ki, bu torun dilimizdəki digər məşhur adı da qamaqdır. Amma ora daha çox uşaqlar uzandığından yəqin həm də nənni deyirlər. Hələlik bu qədər. Maraqlı məlumatlar eşitmək üçün 90 FM-də qalmaqda davam edin.